Elhamdülillahi Rabbil Alemin ve sallallahu ala Muhammedin ve alihi tahirin ve la siyyema bekiyetillah fil aradin. İnsan bu alemde menzilleri teyyelemelidir. Sülbidi menzildi teyyeley. Ana rahimidi menzildi teyyeley. Dünyada menzildi teyyeley, berzakti menzildi teyyeley ve alemi ahiret, ebediyet menzildi teyyeley. Bu menzillerin bazısının hususiyeti insanın özelindedir. Ana rahiminde öz istediği şeraitte şekli zurrana o cürdür. Öz istediği şeraitte ola o cürdür. Ama bazı menazil vardı, bunlar hamısı bağlanıp insanın iradesine, niyetine, işine, fikrine, düzlüğüne, temizliğine. Bu alem teşkil verip, ele el'an behişti, bela dört ki behişt bu alemden soradı. Rivayetten malum olayıp behişti, cehennemdi, bu alemden ele hemrahdi. Yani el'an ahiret düzeli, Hazreti Hürdi, inne me'ed dünya ahire, ahiretün dünyayla me'iyyet vardı. Yani el'an iş göreysen ahireti düzeldiysen, el'an iş göreysen berzakı düzeldiysen, bunlar için enzam veriyor, bunların bir batını var, içerisi var, sureti der zihir davret, anç eder bağlaustu. Bunların hakikati bu alemde, onlar hiç eleyebilirler yetişeler tecerrüde berzekhiye, ele öz yerin indiden cüreyhum vel cennetu kemen re'ah ve hum fiha muna amun. Müttegini Emir Aleyhisselam tarifleyende de ele bil alan behişti cürey ve behiştin alan içinden mütenaimdi ve cehennemi cürey, cehennem ahlin cürey. Nece ki ağa Resulullah sıv namazından sonra cevani gördü, cevandan dedi ki ne haldasan, ne hakikati var senin halun, keyfe asbaht, dedi asbahtu ala yakin, ya Resulallah yakine çatmışam, dedi yakinin nişanesi nedi, dedi nişanesi budu ya Resulallah, ben alan behişti görüyem, alan cehennemi görüyem. Ya Resulallah bu dövründeki senin tutuplar, alan deyim hansı cehennem dedi, alan deyim hansı hal dedi, leb gezideş Mustafa yani ki bas. Hazret dedi sesini çıkartma. Leb gezideş Mustafa yani ki bas. Bu göz, Allah veren göz, bir gözdü bunda bir kabiliyetleri var. Ki eğer taharetle kuruşluğu kurulsa eliye bile seyir eliye hansı yere incen ya men nezeruhu ila sidretil muntaha bir bakışıkla gede sidretil muntahanı göre indi insanlar hiç isteği dünyasını evez eliye bir alemi düzeldip kurtarıp silip süpürüp indi isteği ora varı dola dervazıya dünyadan çıkanda. Orada bakıyor, görüyor ki göl başında bilinir ki herkesin neyi var. Hazreti Emir Aleyhisselam'a dediler ki sen ne kadar yamak verdileceksen bu paltarva. Egzif biha gazfel oton. Şuna rivayet gelip Hazreti Özü deyip ben de diyeyim. Hazreti deyip ki bana dediler bu heyvanın tuluna da yaktıdı bu paltar. Dedim oğrub enni uzak ol menden. فَاِنْدَ السَّبَاهُ يَحْمَدُ الْقَوْمُ السُّرَى Alan cezedi. Oy seher olsun, seher bilersen ki ben ne iş görmüşem. Yani bu seher açılacak, bu divarlar tökülecek, bu perdeler girağa gidecek. Halet-i ihtizardan başlanır. İhtizarda bu can ki bedenden çıkıyor, bağlanıp insanın öz işine. Bazı iş var insanın canının çıkmağın, elə çətin elər, 5 dəqiqə mühtəzirin yanında eləşənməzsən. O bücür nəfəs çəki az qalır, sənin bağrın çatdı ya. Elə nəfəs çəkici deysən, alan bu dağlar gəlbi partlar bu nəfəs çəhməqliqlə.
Ben görmüşüm. Bəli. Amir Aleyhisselam burayı. Ve inne lil mavti le gemeratin. Hazreti Reyç ölümün bir gemeratı var. Bir gemeratı var. Gemerat şedaide diyer. Gemerat sekerata diyer. Sekerat-ı mavta. Ölümün bir sekeratı var. Niye sekera deyirler? Necə çahırı içdi məst olar? Nəzir olar, kefli dəvəni görübsən, ağzından çöpü çıxıq, nəzir hala qalıb. Ona deyər, səkrə, dəvənin səkrəsi, dəvənin qəmrəsi. Buyuray, ölüm üçün bir səkərati var. Hiyə əfzəu min əntüstəqrəqə bir sifətin. Həzrət buyuray, çox vəhşətlidir bundan içi bir sifətə tökək, onu bəyan eləyək. Nəzir bəyan eləyək? Dünyanın kələmatı şəfaf eləməz. Deyəsən ki, bu ölən nə çəkdi, nə gördü? O tətədilə ələ uquli əhli dünya. Ya dünyanın əqlinə sığışa. Yəni, dünya əhlinə düşsün, deyər, belə bir şey de olar be ya. Yəni, idrak eləyə bilməz, fəhm eləyə bilməz, düşünə bilməz ki, belə bir şey olar. Can verməğin, çətindirin bizim rivayətlərdə neçə şey oxşadıblar. Bir oxşatma budur ki, oxşadıblar ki, bir dənə diri bədənin içindən gətirəsən, diri bədənin, diri-diri ola-ola heyvan bunu dərisin soyasan, biri budur. Biri budur ki, gətirəsən bunu qayçı ilə, bir dənə diri mozudu, qayçı ilə, ya ərə ilə bunun bədəni tiçə-tiçə eləyəsən. Bəzi bəyanda bu cür deyim ki, gələ bir dənə dərman daşı ola, dərman daşına da o qapı, gələ qapısının mıxı var lola yerinə fırranı, onu bağlayalar dərman daşına, o mıxı salalar, sənin gözüvə o dərman daşın fırradalar. Bu rey ki, ölümün səkəratından bu asandır. Bu asandır. Bəli, bunu gələk kimi oxuyasan, bunu onu oxuyasan ki, gözü qıpıqdın. Nə halal bilik, nə haram bilik, nə hesab bilik, nə kitab bilik. Bəli, oruç keçmişindir. Nə kir münkər, nə kir münkəri mallalar düzəldib. Bəli, oraya ki, bəzi insanlara da can verməqi o cürdür. Nə cürdür? Bir gülü ilə. Gülü tutaylar, gülü ilək. Də görsən can bədəndən çıxdı. Allamə hilli nəql elər. Deyər ki, mən getdim bir qəbristə, ustadımın qəbrinin üstünə, gördüm bir dənə qəbri su tutub. Aradan gedib, dedim Allah, bu kimin qəbridir görəsən mən bunu biləydim. Bəlkə bu əxyardandır, bunu qəbrin düzəldəydim. Yatdım yuxuda, gördüm bir şeyx gəldi mənim yuxuma, dedim mən Şeyx Hüseyn, o qəbrin sahibiyəm. Dedim, sən dünyada nə iş görəydin? Dedim, mən dünyada dərs oxuydum. Dərs oxuyanda dərsim belə qəşəb uşum başım var idi. Heç tələbə məndən bəhs eləyənməydi. Mənim işim bu idi ki, əyləşən mədrəsədə səkinin üstə, ondan ənə rəzülün deyəm. Kim eləyə bilər gələn məndən bəhs eləyə? Bəhs eləydim, bunları bağlıydım, kef eləydim. Bəzi adamın o xədə ehsasatı kəmi ümgidi, daha az ehsası var. Ha bu, cəmaət sənə baxdı, sən də kef elədin, sünməməz ha. Qız düşüb xiyabanda, bəli, cəmaətini tamaşa eləsin, sünməməz ha. Sonra nə oldu? Bir dənə qıza dedilər, nə cür hicab tapdın? Dedi, xiyabanda özümü bəzəydim, gedəydim, xiyabanda hamı mənə baxaydı. Bir zaman Allah qoydu mənim ürəyimə ki, baba qəssalxanada, qəssalın əlində mən əsirəm. Belə çövrək və ambiyana az gələk qol qıçımısın. Gördüm, bunlar hamısı ləzzət-hayi məktəidir mən bunlara allanmışam. Hamısını qoydum qırağa. Bəli, deyib bu tələbələri mən məhkum eləydim, kef eləydim. Bir gün aynaya baxdım, gördüm, eydad-ı bidad. Bəli, səfiri, ləxərə çarvan gəldi. Mənim mühasirimdə ağ tapıldı, ağ tüylər tapılıb. Çox mütəəssir oldum. Dedim, dayı, mən bu işi qoyacaqam ki, ağa, bunu bağlayım, onu bağlayım, bunu sındırdım, onu xaraplayım. Onun əvəzinə nə xədə dərs oxumuşam, bunları gecə yazacaqam.
əyləşdim yazmağa, yavaş yavaş mən nə xoşluq məni tutdu, acılıq məni tutdu, quru çörəkləri yığıydım, yeydim. Bəli, bir müddətdən sonra ki, nə xoşluq məni daha dildən saldı, hücrədə yatıb uzanmışam. Dedim, əgər mən izdivac eləsəydim, mənim bir xanımım olsaydı, heç olmasa mənə bir aş pişirərdi. Heç olmasa mənim başımın üstə bir dənə bir düktür gətirən olardı. Elə bunu deyəndə, bir də gördüm, qapı açıldı mənim. Atam düktürlə girdi içəri. Atam haçan ölüb. Aslan nə qədər üstündən sözü, atam düktürlə girdi. Dedi, ay düktür, mərzimiz budur. Bu düktür, əlin qoydu mənim ayağıma, bir də gördüm, ayağımdan tamam dərk getdi. Gətdi yuxarıya, əli dizə yetişdi, gördüm, tamam dərk getdi. Ta elə ki yetişdi sinəmə, əlin ki qoydu mənim sinəmə, bir də gördüm, mən iki oldum. Biri yerdə, biri üstə, orada özünü görəcəksən. Alan ayna qabağında iki saat özünü qəzə, bəli, orada özünü qəşə tamaşa eləyəcəksən. Tövbə keçmi, xiş, xub, ruh, ilik, baş, tavşavad dər piş rüyət. Dəst-i mərc ayinədar. Və sən bilməyəsən bu and içmək bazarda sənə qiyafə düzəldi. Heç biləyəsən düz and içməkə görə müstəhəbbidirsən, gələsən, sədəqə verəsən. Axşam sədüq deyiciyib, bəla və Allah, la və Allah, onlara görə müstəhəbbidir sədəqə vermək. Və sən bilməyəsən gedib əyləşibsən bu haram məclisdə, bu sənə qiyafə düzəldi. O qiyafə ilə hara istəyirsən gedirsən? Bu, deyə mən iki oldum. Cənazə qaldı yerdə, rivayətdə var, ruh dayanar bədənin üstündə kəlməzəllə, misli çətir. Cənazəni hər yerə apardın, onu da çəkib aparacaqlar. İxtiyar öz əlindədir. Sünni irtibat qırılmayın ki, hələ bədənlə ruhda kamil. Niyə deyə çox üstü su ilə yuma? Çox soğuk su ilə yuma. Niyə deyə gecə ölüb deyə orada bir çıraq yandır? Gələn bu tabu qalmasın. Bəli. Niyə deyə bu bədəni çox ahistə aram götü, yorqan döşək içindən aram qoy, tabuta, tabutdan aram götü qoy, məqsələ, məqsəldən aram götü. Bəli. Niyə deyə ki, əcəl eyləmək, meyyiti tez götürüb təhsiz eləyəsən, müstəhəbbidir, amma qəbrə tez qoymaq müstəhəbbidir. Tez təhsiz elə, qoyma yerdə qalacan azə. Amma gətirib qəbirə tez qoymaq müstəhəbbidir. Həzrət öyə çox yavaş get. Çox yavaş-yavaş apar. Niyə? Qorxay axı bu. Həzrət öyə deyib, fə innəlil qəbri əhvə olən. Hoğlu var gəl. Üç dəfə qoy yerə, götü. Bir də qoy yerə, götü. Ay tamaşalıdır bir iddənin halı orada. Ay tamaşalıdır. Hər oyunu çıxardıb, aləmi pütö alud eləyib, fiski fuzur qalmayıb çıxıb, nə hürmət, nə Allah, nə qiyamət, nə hesab, nə kitab, amma alan ediyor da, təlqin verəcəklər bu xanıma, bu açıq xanıma təlqin verəcəklər. Denən Allahu Rabbi, özdən müstəhəb edir, düşəsən qəbrə, yapışasan çininə, silkələyəsən. Axı bu xanımı ha silkələ, bu özün silkələmədi bu aləm daxili. Bəli, yapışasan çinindən silkələyəsən, ondan sonra deyəsən, ismə, ifhəm, başa tüş. Hətmən əsarı var şər deyib bunu deyək. Bəylə bu cərə qabaqdan başa düşən. Nə qəşəti adam əlan indidən toxmə fəhm ola. Biz, mərhum şəhərani deyər, biz toxmə fəhmüq bu aləmdə. Necə görəksən, bir dənə bu boydana dənədir, bu boydana cirdəçandı əçəksən, cirdəçan ağacı getdi, nə boydu? Bir dənə balaca dənədi əkibsən, nə boydu ağac içindən çıxıb? Rət gidi, Allah onu fət gələdi. Allah bir aləm də o cür idi, rət gidi, fəfətəqnahuma. Biz açdıq. İnsan dedicin o cür deyil. İnsanın içərisində bir istedadları yatıb, istedad bu dövrüdü ki, biz cəmatın zindəcisini iqva eləyək, varıd olaq birinin zindəcisinə. Bəli, çətir kimin gələr? Elə kimini gətdilər, qoydular qəbrə, qəbrə qoyanda bir dənə bunun üstündən, başından vurarlar, bu düşər içəriyə. Düşər bu ruh içəriyə. Və bu ruh ki düşdü içəriyə,
Cerah bu hesap kitap pes veren. Hesap ayağıydı bura. Hâl indi sen ha ehtizarında buna başla denen Allahu Rabbi vel Kur'an'ı kitabı. Kur'an da benim kitabımdı. Birden Kur'an orada şikayet eliye. Diye ki ben Allah'ın yazısıydım sana. Mene de görün bu Allah'ın yazısında sen bir şey okudun. Bir ayet oruç tuta bir Kur'an'dı. Bunu sen okuyabsan yok mu yapsan? İnşallah o meyyit içi başlayıp danışay. Ondan ben meyyitin dili var. Bir tane kulak isteysen orada eşidesen. Hadiste de meyyit için gassal başlar güslü vermeye o ruh. Ruh böyle kışkırar ha. O gassal hanada bir kışkırtı ya. Kışkırar diyer ruh diyer gassala. Diyer seni and veririm Allah'a. Benim bedenimle müdara ele. Zayıftı. Çünkü hala ayrılmayıp ki kamil. Seni ad veririm Allah'a. Benim bu bedenimle keçin. Zayıftı. Ruh diyer ha. Diyer ruh diyer. Ben çıkmadım bir damardan. Bu bedenin damarlarından. Məcərin ki bu damar partladı. Çıxmadım bir dənə üzvidən, bu bədənin üzvindən məcərin ki sındı oldu. Sən yan verəm Allaha, deyər mənim bu bədənimlə keçin. Əcib söz deyib burada Həzrət. Həzrət and olsun Allaha. Əgər qəssal bunun səsini eşidə, bir dənə qəssal bir dənə ölüyə qüsul verməz. Əgər bunun səsini eşidə, ve elə ki qəssal varı dolar, məqsələ ki meyyütün paltarın çıxarda, ruh cəsədün qabağında dayanar, nida elər. Qəyim səsindən qışqırar, qeyrəz cinnüin xəlaik hamısı yeşidər. Hamısı yeşidər, nida elər. Diyər qəssala səni and verirəm Allaha, çetin, müdara elə mənim bu bədənimlə, mənim bu cəsədimlə. Ki elan bu saat ölümün çəncindən qutarıb yaralıdır. Yaralıdır. Bundan keçin. Bəli. Bu Şeyh Hüseyn de cənazəni götdülər, gətdilər. Məni də saldılar qəbrə. Və nə qəşərdir ki, insan qabaqdan hesab kitabını eləyə. Bu ki de ona təlqin verəcəklər, deyəcəklər, denən Allahu Rabbi, Allah gövdən deyə kəzəbə. Yalan dedi. Vel Kur'an'ı kitabı, Kur'an benim kitabımdır. Kur'an'ın 16 ayesi var hicaba. Sure-i Nur vardı. Suretun enzelnaha ve feraznaha. Bebele Allah sure nazil edip, birinde demeyipti ki vacib elədi. Sure-i Nur'a yetişen de vacib elədi. Suretun enzelnaha ve feraznaha. Bunu biz vacib eləmişik. Yani hicab, hicabda Allah sure-i Nur'dan danışır. Yani hicabın vücubu var. Hakime vacibdir, hicabın, örtücün, müqəddəmatın tamam yollarla, fərhənci yolla, qeyri fərhənci yolla fərahəm eləyə, hazırlayan. Nəyin ki hakim şər əcələsən, hicabdan danışasan, duna müxalit eləyə. Nə var, nə var, mənim rəyim əlimdən gedəcək, rəy əlimdən çıxacaq, duna müxalit eləyə. Bəli. Şeyh Hüseyn, buzur oldu mənim əhvalatım. Bəli, bəzi insanlar var, sözün buydu ki, canını alaylar, canını alanda elə bir cülü verirsən ilə, alan mələkül mol düşüb düşdürün halına, təkimin şəklinə, həkim kimin gəlib, düşdür gəlib bunun başının üstə, əlin vırıb sinəsinə, can bədəndən çıxıb. Niyə? Halal tükə yeyib, quru çörək yeyib, amma hərəmə əl vurmayıb. Görəyirsən o şaxtada, oxuyacaqım rivayətlərin, şaxtada görəyirsən əli, necə əsə-əsə bir dənə xonça qoyub, məsələn şaxtada biri gəlb ondan bir şey alacaq. O şaxtada titrək, titriyə-titriyə, o çörəyi oradan həlal tikəni çıxardı. Amma ona hərçi deyilər, bu cinsi buradan keçir, o şəh buradan ora, bebelə pul veriyor sənə. Bimə deyiliyor sənə. Bu çaxırı ki gətirək, ha? O çaxırı yayaya hər yerə. Bəli, uşaq qucağında qaçı arvat. Uşaq qucağında necə qaçı küçədə. Gəlib bir qapını döyübdü ki, hay həşir qiyamət çıxıblar, bələ nə var görüblər ki, bəli, kişi çaxırı içib, nə də başa düşür, daldan qual edir. Bunun vəbalı kimə yazılacaq?
Bazı insan gahi o kadar çarxı iştibah edeyim. Ne kadar fitne çıkıp bu çakırışı məktan yazılı evvel de o çıcı edip Kürdistan'dan çakırı getirir. Özü de bimi olay. Bəli, ne kadar fitneler düzelir. Bazı adamın canın Allah aleyh ne cür eşitmelidir. Elle Kur'an ayasıdır. Ellezine yetevaffahumul melaike tayyibin paç paç izle can alayk. Yegulun evvel şey için meleh varud oley melehler deyler salamun aleykum. Beheş budur da. Mümin beheşte gedende Allah bir tane ağzı açık yazı yollar mümine. Mümin onu açar. Şöyler yazıp di. Salamun minel hayyillezi lau yamut ilel hayyillezi lau yamut. Salam olsun o hayyiden ki ölmez heç vaxt. O hayyye ki day bu da heç vaxt ölmeyecek. Beheş ne deyip? Beheş de la bu Allah muteal salam ver. Allah'ın salamı bizim salamımız kimi dör. Allah'ın salamı İnşadır. Bizimki inşadı duadı. Diyor sana selameti versin. Allah'ımı talun ki vermekti. Ne istemek? Yegulune selamun aleykum. Udhulul cenneh. Bima kuntum te'melun. Varid ol behişte. Behişte ki berzaktadi. Ama bima kuntum te'melun. Bunlar hamısı öz işimdi ya. Dünyada oruçlukta. Gəlik, dücünü verey, bizə verey, dey dücünü verin çasıblara, amma dey siz bilin ki, fəqət, bu dücünün içində pul da qoymuşam. Yox, niyə acıyabını qoyubsan, dey istəyəm o dücünü ki, bunlar oruçduqda açıqlar yiyəndə, birdən elə bir iki ölçü götdü, altından pul çıxa, bu birdən söhünə, tam mənim savabım çox ola. Bəzi adamın zayiqəsi görünə keçəkdi, nə xədər, Dəyəri vardı belənsi ruhiyyənin, Allah bunlara müştəridir da. Özü də tökəcək başından. Allah-u Teal Quranda özü vədə verib. Hər şey için siz infaq eləyirsiniz, Allah yox lifo. Allah özü yox lifo. Yəni onun yerini Allah verir, mən dolacaq. Ayrı ayədə Allah-u Teal Sureyi vaqədə. O ki canı çıxey müminin onu özü deyibdi, nə cür canı çıxey. Fəmmâ inkânə minəl müqərrəbin. Əgər bizə təqərrüb tapıb, özün bizə yoxunlaşdırıb, özün bizə oxşadıb, mütəsif olub ki Allahın ovsafına, bəli, fərəuxun və reyhanun və cənnətü nəim. Ruhudur, reyhandır bunun ehtizarı. Cənnəti nəimdir. Ağa Rasulullah ahir ləhzəsində müxayyər elədilər, ya Rasulullah, gedəysən, ya qalaysan, əzət vurdu, ər-rafiq əl-əla, gediyə, rafiq əl-əla, o mürafiqlər içi cüvavləmində, Allah onlar içi deyib, həsün və həsünə ula o ki rafiqa, onları boşlamaq olar. İmam-ı Səccad ağa, bəli, ahir ləhzəsində, İmam-ı Səccad ağa gözünü açdı, nə görüb biz bilmiyoruz, amma buyurdu, وَلِ مِسْلِ حَوْزَا فَلْيَ اَمَلِ الْاَمِلُونَ وَلِ مِسْلِ حَوْزَا فَلْيَ اَمَلِ الْاَمِلُونَ Belənsi bir məqama iş görün dünyada. Və bu ayın şəhidi Əmir Aleyhisselam bir söz deyib ki, tamam ürəfa, əhl-i mərifət, hamı gər gidib bu cümlədə. Axır ləhzəsində Həzrət ürdü və fi havza fəliyyətənafəsil mütənafısun Belənsi bir məqamda gərək rəqbət eləyənlər rəqbət eləyən. Bəli, balası Ümmü Külsümə dedi, Ərav süfufən nəbiyyinə vəl mələukə. Qızım görəyəm, mələhlər bir tərəfdə səf çəkilib. Bəli, bir tərəfdə ənbiya o səf çəkilib. Həzrət Ayətullah Meşini burada Hacı Hüseyni Qummi fot eləyəndə bətərmiş, bətər alim imiş. Kəşf hicabı o yığışdırdı bu İranda. Cəmatın namusunun başını çıxışmışdılar. Bəli, Hacı Hüseyni Qummi yığışdırdı. Elə ki, Rıza xan tümbətin düşdü, bunu təbid eləmişdi. Ərağa, Əraqdan gəldi, gəldi, cəmatı yığdı üləmanı, şaha eləm elədi ki, gələ kəşf hicabı yığışdırasan. Şah qorxdu, ay bu rücidiyə mütəvəssil oldu, dedi bu Rıza xanın qabağını tutdu. Ay bu rücidi
O zaman Bruzerdedeydi. Götdü cavabında yazdı. Mən nə cür bunun qabağını tutum ki, bunun başında bir zərrə həvabı həvəs yoxdur. Bunun sözünə baxdın, baxdın, baxmadın, az əmniyyəti qərb, mutmain məbaş. Qərbin əmniyyəti mütməin olma. Ay, Bruzerdin vücuduna bağlanmışdı. Səhər sübh saat 7-də hər kəs radioyu açdı, gördülər şah elan elədi. Day kəşfi icab yığışdı. Hansı xanım örtü ilə çıxı xiyabana çıxsın. Mərdumun namusun ləma hifz elədilər. Bəli, bu öləndən sonra ay meşini buraya yuxuda gördülər ki, göy mələhlər bəzəyiblər. Ay meşini de sual eləmişlər mələhlərdən, göy niyə bəzəyibsiniz? Demişler Hacı Hüseyin'i kummi gelir. Hacı Hüseyin'i kummi gelir. Bəli, gidiyoruz. O azizler için bilaxara biz aslı zəvil hüququmuzdurlar. Hicabı hifz eləməğə, iffəti hifz eləməğə, dini hifz eləməğə, Peygamberin turasını hifz eləməğə. Tamam azizindən keçdi. Heç zat əlində qalmadı. Hazreti Əbu Abdullah Hüseyin aleyhisselam. Hüseyin'in olaf ahir lahzelerinin rozasını okuyayım Hazreti Ali'ye. O zaman ki Ebu Abdullah Hüseyin aleyhisselam hey hamleyleydi, gaydeydi. Qreydi bunlardan. Bunlar məcbur oldular yoxun düşebilmeyler. Cəncə təhbətə gelebilmeyler. Məcbur oldular ki Hüseyin ağanı yoxlayalar. Yağış necə yağar? O cür o her yerden yağdı. Hüseyin ağanın bədənin yazıblar, oldu çəld qonfuz. Utanıyam tərcümə eləyəm. Utanıyam tərcümə eləyəm. Çəld qonfuz. Oldu misli qonfuz. Bəli. Amma Hüseyin ağanın o atına da oxadı ox dəydi. Atı da tamam ox oldu. Necə elə Hüseyinin bədənindən qan axıydı? O at da tamam qana bələşmiş. İmam Hüseyin ağa attan yıxıldı yerə, amma cinə yoxun gələ bilməyilər. Hüseyinin bir heybəti varmış. İmam Həsən ağa, İmam Hüseyin ağanı, xanım Zeynəb, xanım Zəhra gətdi Peyğəmbərin məhzərinə, dedi ya Rasulallah, mənim balalarıma yadigar ver. Dedi, Həsənə verdim camalımı, Hüseyinə verdim heybətimi. Deyərlər, Hüseyinin bir heybəti varmış. İmam Həsən ağa da böyük qardaş kimin Hüseyinin heybətinin qabağında xarz edilmiş. Bətər heybəti varmış İmam Hüseyin ağa. Bətər. O da heybətindən yoxun düşənmədilər. Ona görə dedilər ki, leşlər tökülsün xeymələrə. Bunlar Bəni Haşimdilər. Bunlar çox qeyrətli olarlar öz namuslarına. Ayolar için Hüseyin Hüseyin deyilsiniz ha. Ayolar için Hüseyin'in adı gelende yarpak için mülayın əsya. Özü oxşat Hüseyin'e. Dedi töçülən xeymələrə. Görək Hüseyin tərpəney qovdalı gətli qatda yayıl. Mahaldi. Hüseyin diri ola amma təarruz ola xeymələrinə Hüseyin tərpənməyə. Bir zaman bir nida qovzandı. Deşlər necə həzmə gətdi xeymələrə. Bir də gördər Hüseyin ağa təkiyə eləyib dök qılınca heç sürünəy xeymələrə tərər. Ağlam sənə qurban, ya Əba Abdullah. Hüseyin nida elədi. Şimri dedi dayanın görək nədir. Həzrət vurdu ki, mən sizlə cəng eləyəm. Mənim əhl-i beytimlə işiniz olmaz. Ənə uqatılıkum. Şimri dedi, Hüseyin düz dedi. Hüseyin küffün kərim. Çox kərim taydı bizə. Yaxçı deyərlər öz tayımla cəng elə. Dedi, küffü kərimdir bizə. Uqtuluhu. Uqsuluhu binəfseh. İndi Hüseyin özün qəsd edir. Da bu roza Aşura rozasıdır. Buranı oxumaz dar. Çilleşər ki, həcmə gətdi qovdalı gətli qaha. Orada xeymələrə xəbəri gətirən Hüseynin o atı yoldu.
baş çöktü, elə getdi xeymələrə. Alam fidayı sahabəl əsr və zaman. Allah zuhurunda təcil mərhəmət elə. Həzrət Rozey nahiyyə müqəddəsədə var. Həzrət qədər ki, bu at xeymiyə gedəndə Muhammed həmən bakiya, ağlaya-ağlaya gedir. Heyvanat ağladı Hüseyin'in halına, amma ümmət ağlamadı. İmam-ı Sadıq ağaya dediler, bu at ağlayanda nə deydi? Həzrət vurdu, deydi, əz-zəlimə, əz-zəlimə, min ümmətin qətəlu İbn-i Nəbiyyim. Allah sənə şikayet eləyəm, zülmü bir ümmətdən 200 peygəmbərlərinin balasını öldürüblər. Adam peygamberinden teşekkür eder, zahmet seçip. Ne ki ahl-i beytin bu tür katlı ammeler. Heyvan izin yetirdi xeymelere, şeyhe tehdi. Elə bildiler Hüseyin bir de gelir. Çünkü koymaydı xeymelerden çıkalar, uşaqlar, böyükler töküldüler. Amma gördüler Xudaya yahar aşıb. Ata ne kadar ox deyib, her yerinden qan axıb. Bəli. Ağa Resulullah'ın bir dana xüsusiyyəti var idi. Her heyvana minseydi qocalmazdı. Bu peygamberin öz atı idi. Ali. Ömer Sa'd dedi bu peygamberin atıdır. Bunu tutun. Her istediler tutalar. Neçə nəfər tələf oldu tutanmadılar. Dedi boşdayın görə atına qayrı. At geldi qovdalı gətli qaha. Hey başın vurdu yerə. Hey başın vurdu yerə. Siyah Hüseyin, dur seni yaparım kıymelere. Hüseyin, bura emniyetli yerdir. Hüseyin, bazın yolu göster. Mənə sadidimdən eşitmişəm, bu at axırda gətdi başını o kadar vırdı daşa. Axır özün tələf elədi bey. Ali. Bunların şuuru vardı, bunlar da bilirler, biz bilmiyoruz. Ravi dey, deve ile geldim Medine'ye, Kərbəla qəziyyəsindən sonra deve geldi bir evin qabağında dayandı, day getmedi. Day getmedi. Gördüm evden ağlamaq səsi gəlir, bir adam yolladım, get gör bura kimin evidir? Dedi bura Hüseyin'in balalarıdırlar, əza saxlayıb ağlamışam. Heyvan geldi özün yetirdi xeymələrə. Dövrəsin hamı tutdu, ağlaşdılar. Naşıravtu şuur, lautumautul vucuh. Üzlərinə sili vura vura, baş açıq. Hazreti Ayetullah Cavadi Amiri buyurdu, ta o yer eyindən ki, naməhrəm yox idi. Bəli, təllin üstü idi. Ondan sonra xanımlar özlərini örtüblər. Bəli, o cür gəldilər. Amma atın dövrəsini tutanda hər əvvəl bir sual soruşdu. Hey biri deydi, Hüseyin hardadır, Hüseyin hardadır. Hər bir söz dedi, amma xanım səçinə tez başa düşdü. Bəli, gələk deməyəm Hüseyin hardadır. Bildi ki, babasının haldadır, sözü əvəz elədi. Ayrı sual soruşdu. Dedi, ya cavadə əbi, babamın nəcibatı, mənə cavab ver. Babam meydana gedəndə dodaqlar qubquru idi. Həl su güyə əbi, əm qütülə ətşan. خوندن قرآن و تلاوت قرآن قدم اول است برادران من این قدم